Qənimət bəy, həqiqətən də Xalq Cəbhəsinin deməli şənbə günü qurultayı olacaq və o qurultayda biz seçkilərlə bağlı yekun qərarımızı verəcəyik. Bilirsiniz, seçki qabağı mühitlə bağlı məncə hər şey aydındır. Mən bütün müsahibə ərzində seçki qabağı mühitin nə qədər qeyri-demokratik, repressiv olduğunu vurğuladım. Və təkcə bu bizim ölkənin daxilindən görünmür. Açığı məsələn, mən tanış olduğum ki, Reuters'in dünyanın ən mühüm xəbər agentliyinin Azərbaycanda gələn il keçiriləcək iqlim dəyişikliyi sammiti ilə bağlı yazısı var. Yazının yarıdan çoxusu Azərbaycandakı repressiyaya həsr olunub və Azərbaycanda korrupsiyanı araşdıranların həbs olunması haqqında yazılır. Baxın, iqlim dəyişikliyi ilə bağlı sammit keçiriləcək Azərbaycanda. Normalda bu Azərbaycan üçün bir fürsət olmalı idi. Bunu da qısaca izah edeyim ki, nəyə görə biz nail olduq o sammitə ev sahibliyi eləməyə? Çünki Rusiya Avropa Birliyi üzvü olan hər hansı bir ölkənin bu sammitə ev sahibliyi etməsinə veto qoyacaqdır. Bu BMT-nin tədbiridir. Və növbə ilə bu sammitə ev sahibliyini Şərqi Avropa ölkəsi etməli idi. Yeri gəlmişkən bu bəlkə də Beynəlxalq Birliyin İlham Əliyevə cavabıdır ki, Azərbaycan Mərkəzi Asiya yox, Şərqi Avropa ölkəsidir. Deməli, ona görə də Şərqi Avropada Avropa Birliyinə üzv olmayan ölkələr bu sammitə ev sahibliyi edə bilərdi. Burada çox az ölkə qaldı. Belarus, aydın məsələdir ki, Qərb bunu istəməz, səs verməz. Ukraynada savaş gedir, ola bilməz. Moldaviyanın heç buna ev sahibliyi etmək imkanları çatışmır. Bax ki, Azərbaycan və Ermənistan iddia edirdi. Ermənistana da izah edədilər və Ermənistan da razılaşdı Azərbaycanın xeyrinə və beləliklə Azərbaycan ev sahibliyi edəcək bu sammitə. Çox nüfuzlu bir beynəlxalq tədbirdir. Normalda ölkədə normal bir inkişaf olsa, fürsətdir ölkəni dünyaya təqdim eləməyə. Bu hansısa bir o Formula 1 kimi tədbir deyil. Burada doğrudan da bütün dünya siyasi elitası gəlir belə tədbirlərə və dünya mediası gəlib işıqlandırır. Ona görə də əslində, həqiqətən də normal bir idarə etmə olsaydı, bu BMT-nin iqlim sammitinə ev sahibliyi etmək, dünya liderlərinin toplantısının başda keçirilməsi bizim üçün yaxşı təbliğat olardı. Amma görün, Reuters'in bütün dünyaya yayılan və dünyada indi yüzlərlə qeyd et, sayt həmin materialı Reuters'dən götürüb çap eləyəcək, televiziyalar. O materialın yaradan çoxu, həbslərə, repressiyaya, korrupsiyaya həsr olunub. Bu nəyin göstəricisidir? Bu onu göstərir ki, bütün dünya artıq Azərbaycandakı mühiti bilir. Bundan biraz əvvəl, Reuters-dən əvvəl Əl-Cəzirə kanalı analoji bir reportaj eləmişdi. Daha əvvəl BBC, dünyaca nəhəng BBC Azərbaycandakı seçki qabağı vəziyyətlə bağlı yazmışdı və Azərbaycandakı siyasi hakimiyyətin təmərküzləşmiş avtoritar rejim olduğunu vurgulamışdı BBC. Və BBC-nin materialında göstərilirdi ki, Azərbaycan kimi Belarus, Rusiya və Türkmənistan da belə təmərküzləşmiş avtoritar rejimlərdir. BBC-nin istinad elədiyi Freedom House-un hesabatında isə göstərilirdi ki, Azərbaycan siyasi azadlıqlara görə 100 baldan 1 bal almaqla Myanmar, orada hərbi xunta da hakimiyyətdə və Yəmənlə bir sırada durur təqribən. Təsəvvür edirsiniz indi bizim haqqımıza dünya nə düşünür? Yəni bu günləri Azərbaycanda hansı bir siyasətçi, ictimai xadim Azərbaycanda seçki şəraitinin olduğunu demiş olsa, bu təbii ki, özünü və ətrafını aldatmaq cəhdi olar. Bütün dünya görür. Heç bura Azərbaycana gəlmək lazım deyil. Dediyim kimi, Reuters-dən BBC-yə qədər, Washington Post-dan Əl-Cəzirə kanalına qədər bütün dünya uzaqdan baxır və Azərbaycandakı vəziyyəti görür. Bütün beynəlxalq nüfuzlu təşkilatların hamısı Azərbaycandakı vəziyyəti görür. Və hamı bunun fərqindədir. Günaşırı bir jurnalist həbs olunur. Son bir həftədə daha 2 nəfər jurnalist həbs olundu. Və Avropa Parlamentinin deputatları Azərbaycandakı jurnalist həbsləri ilə bağlı fləşmob keçirdirlər. Əllərində plakat, şəkillər çəkdirirlər. Avropa Parlamenti Azərbaycandakı siyasi həbslərə birmənalı etirazını ifadə edir. Yəni, ölkədə heç bir rəqabət mühiti yoxdur. Onu vurgulamaq istəyirəm ki, ölkədə azad rəqabət üçün imkanların olmadığını ölkədə yaşamayanlar da, Azərbaycandan 5-10 min kilometr məsafədə olanlar da görürlər ki, Azərbaycanda heç bir rəqabət mühiti yoxdur. Bütün bunların hamısı barədə biz əlbəttə qurultayda da danışacağıq. Amma hər halda
bizim iş elə gətirib ki, bu günlərdə məhz qurultayımız keçirilməlidir. Bunu xüsusi vurğulayım ki, qurultayı biz bu məqsədlə keçirmirik. Qurultay bizə yeni proqramın qəbul edilməsi üçün lazım idi və biz bu məqsədlə keçirdirdik qurultayı. Dekabr ayının ikisində keçirməliydik. Bakı Şəhər İcra Hakimiyyəti razılaşmamışdı. Amma bu seçki təyin olunandan sonra razılaşdılar. Yəqin bunu xırda bir yumşalma kimi təqdim eləmək istəyirlər ki, seçki kampaniyası dövründə baxın, biz illərlə qurultay keçirməsinə imkan verməyən xalq cəbhəsinə qurultayına razılıq vermişik ki, özlərinə proqram qəbul edə bilsinlər. Və partiya rəhbərliyində də fikir oldu ki, bir halda ki, bu günlərdə biz onsuz da toplaşacağıq və partiya nizamnaməsinə görə ən üstün qurum xalq cəbhəsində qurultaydır. Bu qurultayda partiyanın 70-dən artıq rayondan gələn nümayəndələri öz fikirlərini ifadə eləsinlər. Partiya rəhbəri ilə mövqeyini bildirsin və partiyanın belə deyək, elitası, partiyanın əsas təmsilçiləri ən nüfuzlu qurumda ən legitim bir qərar versinlər ki, bu şərtlər altında seçkiyə getmək olar yoxsa yox. Əlbəttə ki, açıq bunu demək lazımdır ki, əvvəlki illərlə müqayisədə hətta bu şərtlər daxilində də seçkiyə gedib hansısa fürsətlərdən istifadə eləyək təbliğat üçün, müxalifəti canlandırmaq üçün deyənlərin sayı çox azalıb. Bunu biz açıq deməliyik. Deməli, hər seçkidə ki, bu ümidlər özünü doğrultmuyor. Seçkiyə gedən insanlar üçün heç bir fürsətlər açılmıyor. Geniş təbliğat imkanları olmuyor. Görünür ona görə artıq həmin fikirdə olanlar azalıb. Amma hələ də var. Qurultayda bu adamlar da sözlərini deyəcəklər. Biz onların nə qədər olduğunu qurultayda biləcəyik. Açığı, üç növbədə xalq cəbhəsinin sıralarında. Orada biz dəqiq biləcəyik. Ona görə də mən hesab edirəm ki, mənim şəxsən özümün müəyyən mülahizələrim var. Amma hesab edirəm ki, qurultay ərəfəsində bunu mən açıq ifadə eləməli deyiləm. Qurultayda biz kollektiv şəkildə birgə və ətraflı müzakirədən sonra seçkilərlə bağlı öz yekun qərarımızı verəcəyik.